Sumaxın tərkibində rəngli karandaş, süpürgə və müəmmalı qatqılar çıxdı. İçərisində bütün mümkün kimyəvi qatqılar qatılıb. Qırmızı rəngli karandaşı da yonub qatırlar. Hələ mən demirəm ki, bu tüklər və s. Kənd toyuqlarının təhlükəsi. Salmonella bakteriyası toyuqlardan, toyuq ətindən keçir. 5000-ə yaxın insan hər il salmonelladan vəfat edir. Uşaqların tərbiyəsində böyük səhv. Birazdan məşğul olaram və yaxud da bunu sabaha keçirək deyə, amma halbuki nə sabahlar olur, nə birazdanlar olur. Sabah elə çarədə baş sponsor Çörəkçi, xüsusi sponsor Penguin boyaları, sponsorlar APP-yə, Qızıl Quyu limanatları.